Tovuzda gizli xınayaxtı mərasimi keçirmək istəyən şəxslər cəzalandırılıb. Tovuz rayon polis şöbəsinə rayonun Abulbəyli kəndində yaşayan Yaqub Məmmədovun karantin rejimi qaydalarını pozaraq qızına gizli şəkildə xınayaxtı mərasimi keçirməsi barədə məlumat daxil olub. Polis əməkdaşları sözü gedən ünvana gələrək 40 nəfərlik məclisin keçirilməsinin qarşısını alıb. Məlum olub ki, Yaqub Məmmədov polisdən yayınmaq üçün xına mərasimini qudası Fazil Mehdiyevin evində keçirib. Mərasimi təşkil edənlər və məclisdə iştirak edənlər cərimələniblər.